Toğrul Nərimanbəyov çağdaş Azərbaycan təsviri sənətinin yetişdirdiyi böyük şəxsiyyətlərdən biridir. Doğma diyarımızı, milli xüsusiyyətlərimizi, etnografiyamızı rənglərlə tərənnüm edib dünyaya tanıdı. Bənzərsiz fırça ustası bütün ömrü boyu Azərbaycan təsviri sənətinin inkişafına və təbliğinə çalışıb, yaratdığı əsərlərlə milli sənət dünyamıza dəyərli töhfələr verib. Görkəmli rəssamın mənzərə, portret, monumental boyakarlıq, illüstrasiya və teatr rəssamlığı kimi müxtəlif sahələrdə yaratdığı parlaq əsərlər mövzu və janr rəngarəngliyi, estetik kamilliyi və özünə məxsus üslubu ilə fərqlənir. O fitri istedadı ve böyük zähmeti sayesinde Azerbaycan Ressamlığı Mektedinde yeni yol açmakla çoxlarının qipte ettiği seviyeye ucalıb. Sənətsevərlerin rəğbətini, kişiden böyüye de müxtəlif zövqli insanların məhbətini kazanıb, onlarda rəssamlığa sonsuz sevgi ve maraq oyadıb. Rənglərin ahengini, kalbinin, ruhunun hissəsinə çevirən Toğrul Nərimanbəyov yaratmaq duyğusu ilə ürəyinin dərin qatlarından gələnləri kətana köçürüb. Dünyaya Buzovnadan, İçəri şəhərdən, Abşerondan boylanıb. Göy çaylarına əbədi xoşbəxtlik gətirib, vətəni təmsil edib. Nar onun rəsimlərində Göy çaydan Bakıya, oradan Nyu-Yorka, İstanbula, Londona, Moskvaya neçə-neçə uzaq şəhərlərə gedib çıxıb. Rəssamın əsərləri dünyanın bir çox incəsənət muzeylərində, fondlarda saxlanılır. Onun tabloları Azərbaycan müasir təsviri sənətinin simasını formalaşdıraraq, mədəniyyətimizin nadir inciləri xəzinəsinə daxil olub. Bugün xalq rəssamı Toğrul Nərimanbəyovun xatirə günüdür.